Zəfər günü ərəfəsində Yevlaqda şəhidlərin xatirəsinə inşa edilən abidənin açılışı olub. Rayonun Qoyun Binəsi kəndində tikilən abidənin açılışında şəhər icra hakimiyyətinin rəhbərliyi, idarə və müəssisə rəhbərləri, ictimaiyyət nümayəndələri, şəhid ailələrinin üzvləri, hərbçilər, müharibə veteranları və kənd sakinləri iştirak ediblər. Şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib, daha sonra dövlət himni səsləndirilib. Şəhər icra hakimiyyətinin başçısı Anar Tağıyev çıxış edərək Azərbaycan ordusunun qüdrətindən, hərbçilərimizin döyüşlərdə göstərdikləri qəhrəmanlıqlardan, Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında 44 günlük vətən müharibəsində qazanılan şanlı qələbə ilə bütün şəhidlərin qisasının alınmasından danışıb. O qeyd edib ki, zəfər tarixini yazan vətən oğulları xalqımızın qəlbində əbədi yaşayacaq. Çıxış edən şəhid ailəsinin üzvləri və qazilər möhtəşəm qələbə ilə bitən vətən müharibəsinin Azərbaycan tarixinin səhifələrinə qızıl hərflərlə yazıldığını bildiriblər. Tədbirdə mədəniyyət işçiləri və orta məktəb şagirdlərinin ifasında şəhidlərə həsr olunmuş ədəbi bədii kompozisiya nümayiş etdirilib. Qeyd edək ki, abidə kompleksində Yevlaxın Qoyun Binəsi kəndinin sakinləri olan 1-ci Qarabağ və Vətən müharibəsində torpaqlarımızın azadlığı uğrunda qəhrəmancasına vuruşan 9 şəhidin xatirəsi əbədiləşdirilib.